o planetdə. Hə. Yadıma düşdü indi. Ona görə. Bakıda saat 20. Emnur yerləşdir əyləşsinlər qonaqlar. İdmanda başladı xanımlar və cənablar. Xoş gəldiniz, səfa gətirdiniz. Bayramınız mübarək olsun. Bayram əhval ruhiyyəli proqramlar davam etməkdədir. İdmanda adına və dəyərli şəxsləri evlərinizə qonaq gətiririk. Kimləri isə uzun müddətdir görmürdük. Hər halda bu bir bayram adına da səbəbdir, əziz dostlar. Xoş gəliblər, səfa gətiriblər, çox dəyərlidirlər, çox. Alqışlar fonunda onları təqdim edəcəm. Alqışlar gələcək və o alqışlar qonaqlarımız Dilbər Gülşəmizdən gəliblər. Hər zaman ora gedəndə inanın mənə heç adam paytaxta qayıtmaq istəmir. O qədər qonaqpərvər, o qədər sevgi və saygı ilə hörmətlə qarşılayıb, izzətlə yola salırlar ki, ən xoş sözlərə layiqdir. Hər biri bayramı onlarla qeyd edəcəyik. Əməkdar məşçid, çox dəyərli dost. Uzun illərdir ki, mən bu şəxsi tanıyıram, amma axırıncı dəfə elə öz xeyir işimdə görüşmüşdük. 2018-ci ildə deməli, günah bizdədir. Biz unutmamışıq sadəcə olaraq. Arada nələrsə baş verir, bilmirəm, amma Əkbər Şəfaqətov buradadır. Xoş gəlmişsiniz, bayramınız mübarək olsun. Efirdə və şəxsən sizi Anar müəllim ürəkdən təbrik edirəm. Space radiosunun və eləcə də televiziyanın izləyicilərini bir qarşıdan gələn Dünya Azərbaycana həmrəylik günü və yeni münasibəti ürəkdən təbrik edirəm. Şəxsən sizi təbrik edirəm ki, sizin evinizdə bir yanan işıq dünyaya gəlir. Çox təşəkkürlər. Atalı, analı böyüsün. Var olun. Və mənim üçün ən gözəl hədiyə məhz sizin və Allahın bizə bəxş elədiyi hədiyə odur. Təbrikdə qardaşlar. Var olasınız. Amma həqiqətən, yəni bir balaca qüsurlarımız da var. Ha? Gec görüşürük, şəxsən o qüsuru öz adıma söyləyirəm. Axırın dəfə 2018-ci ildə görüşmüşük. Deməli, bunun sayını artırmaq lazımdır. İnşallah, qarşıdan olimpiyyəli gəlir 2020 olimpiyyəlidir. Bu arada bizim idmançılarımız Avropa Dünya Olimpiyyatı lisensiya xarakterli yarışa iştirak edib nəticələr qazanacaq və sizlər də bizlər çox tez-tez görəcəksiniz, xalqımızı sevindirəcəksiniz. Qulluğunuzdayıq və çox dəyərli insanları da gətir. Bax, Əkbər müəllim gəlişi ilə bərabər elə mən istərdim onların təqdim etməsinə keçid alaq. 3.spacefm.az saytından ölkənizdən asılı olmayaraq, bölgəmizdən asılı olmayaraq çox rahatlıqla bizi dinləyə bilərsiniz. İdmanda 104 FM YouTube kanalımız var. Kanalımıza abunə olub verilişləri oradan izləyə bilərsiniz. Bugünkü verilişi qaçıranlar da İdmanda 104 FM YouTube kanalına verilişi izləyə bilərlər. İdmanda Instagram səhifəmiz var. Görüb orada yaza da bilərsiniz SMS-lərimizi. Bayramınız bir daha mübarək olsun, əziz qonaqlar. FM 104-ü dinləyən dostlarımız. İdmanda proqramı da elə Əkbər müəllimi, yəni bayram bayrama qarşı. Bir həftədə bundan öncə proqramın 5 yaşını tamam elədik. Yavaş-yavaş yaşımızı artırmağa doğru gedirik. Daha böyük təcrübələrə doğru gedirik inşallah. Hər halda uğurlu misiya hədəfimizdir. Daha da yaxşı olur. Yaşınızın yanında 1, 2, 3, 0 olmağını arzu eləyərdim. Yəni 50, 500, 5000. Buna layın orada çünki ki, sizin kimi cəza simalar bu kollektivdə səfərbər olunubdur. Xalqımızı, bu radio vasitəsə sevindirirsə, idmançılarımızı, gənclərimizi, idman sevərlərimizi. Biz arzu edirsək 500, 5000. Əkbər müəllim, bax, hər dəfə İsmailıya gələndə, mən efirin əvvəndə də söylədim, hörmətlə qarşılanıb, izzətlə yola salınırlar. Yəni, çox qonaqpərvər insansız, ha? Bax, bunu söyləyirəm, üzvizə demək olmasın. Mənim əvəzimə desəm biraz artıq çıxar. Mən xarş edirəm ki, bizim əzizimiz, dostumuz, qardaşımız, mənlə həmkar olan, bir yerdə döyüşən, bir yerdə İsmailıda, eləcə də Bakının 143 nömrəli məktəbi, Binəqədi rayonunda çalışan Nurlan müəllim Salmanov danışın o barədə. Mən danışa bilə təvəkkülüm olar. Nurlan Salmanov buradadır. Xoş gəlib, səfa gətirib. Alqışlar Nurlan Salmanov üçün gəlir, dostlar.
Hə, Nurlan qardaş, xoş gəlmisiniz. Çox sağ olun, Anar müəllim. Mən də öz növbəmdə sizə və SBS Radiosun əməkdaşlarına təşəkkür edirəm. İdmana belə geniş yer ayırdığınıza görə və bizi uzaq bir İsmail elindən bura dəvət etdiyinizə görə. Valla İsmailiyə gələndə elə bilir, yox, həqiqətən də elədir. Yəni, qardaşlarımız, əzizlərimiz, canlarımız oradadır və biz orada özümüzü heç də qonaq kimi hiss eləmirik. Bax, bunu vacib olaraq deyil. Çox sağ olun, hər zaman İsmaildə hər birimizin yeri var, orada hər biri bir qonağımız ola bilərsiniz. Heç yadımdan çıxmır, bizi İsmailın gözəl yerlərinə aparmışsınız, Əkbər müəllimdə. Həqiqətən o qonaqlıq, Nurəddinlə gelmişdim, nə deyəsən, yadımdadır. Möhtəşəm idi, həqiqətən. Var olasınız. Kimləri gətirmişsiniz bizə, təqdim eləyək zəhmət olmasa, Nurlan qardaşım, Əkbər bəy, özünüz təqdim eləyin zəhmət olmasa bir-bir. İgidlərimizi. Balaca igidlər bugün buradadır. Mübariz Əsədli buradadır. Xoş gəlir. Təkidə zona birinciliyin qalibi. Cüdoçu dostumuz. Bəli. Alqışlar Mübariz üçün. Mübariz, xoş gəlmişsən. Bayramın mübarək, Mübariz. Sağ olun. Mən də spes əməkdaşlarını ürəkdən təbrik edirəm. Ürək və qurban olun. Qarşıdan gələn. Təşəkkür. Qarşıdan gələn Azərbaycanlı həmrəli günü təbrik edirəm və yeni il bayramı təbrik edirəm. Neçə yaşın var mübariz? 9. Şaxta baba inanırsan? Daha sonra kimlər var burada? Nurlan qardaşın təqdim etsin. Pəhlivanımız bizim Aycan xanım Muştaqova. Aycan Muştaqova. Alqışlar gəlsin Aycan xanıma. Nur Əsəd yol üstündədir, onun da bir-iki kəlmə bayram təhsilatlarını alacağım. Gedir, bilirəm ama bir-iki kəlmə. Aycan, xoş gəlmişsən. Xoş gördüm, mən də Spes Radio əməkdaşlarını ürəkdən təbrik edirəm. Dünya Azərbaycanların bayramını ürəkdən təbrik edirəm. Onlara hamıdan salam diləyirəm. Neçə yaşın var? 11. Ay maşı, sən yararsan Şaxta babaya. Var mı, daha sonra kimlər var? Bizim burada balaca çempionlardan Ramal var, Məmmədli Ramal. Ramal Məmmədli, alqışlar. Ramalım, xoş gəlmişsən. Necəsən, mikrofona zəhmət olmasa. Neçə yaşın var Ramal? Mənim 9. Sən inanırsan Şaxta baba, yoxsa Santa Claus'a inanırsan? Heç birinə inanmırsan. Mən öz məhçilərimə inanıram ki, onlar mənə düzgün yolu göstərirlər, vəssalam. Düzdür mü? Daha sonra var mı? Bəli, iki dənə idmançımız var. Aha. Burada deməli Ruslan var. Bizim rayonun ucqar kəndlərindən birindən gəlir. Məhz rayonunda məşqlərlə məşğul olur. Ay maşallah. Bu yaxınlarda keçirilən Respublika oyunlarının birinci uşaq partisi oldu özü. Buyur. Ruslan soyad nə var? İsmailov. İsmailov Ruslan üçün bir alqışlarımız da gələcək. Ruslan, xoş gəlmişsən. Ruslan, necəsən? Yaxşıyam, sağ olun. Bayramın mübarək olsun. Sizin də bayramınız. Orada mikrofonu özünüz bölüşərsiniz gedişat boyunca, danışdıqca. Ruslan, neçə yaşın var? 13. 13 yaşın var. Sən artıq Şaxta baba, inanacaq yaşın deyil. Hı? Rəhimə xanımı studiyaya dəvət edirəm. Və daha sonra kim? Sonuncu şəxs? Sonuncu bədəlli Pərviz. Bədəlli Pərviz. Bəli. Pərviz, necəsən? Yaxşıyam, necəsən? Neçə yaşın var? 12. 12 yaşın var. Həm bədəlli Pərviz üçün, həm də Ruslan üçün alqışlar gəlsin. Geciksə də, üzülə hesab eləyin, ha. Dostlar, İdmanda İnstagram səhifəsi, İdmanda 104 FM YouTube kanalı, 3wspacefm.az saytından bizi dinləyə bilərsiniz. Qoy, mən o dualarımı eləyim, Əkbər müəllim başda olmaqla bugünkü qonaqlarımız da mənim etdiyim dualara amin desinlər. 2020-ci il ölkəmizə düşərli olsun. Can Azərbaycanın başı üzərinə heç vaxt qara buludu olmasın. Düşmənimiz xar olsun. Torpaqlarımız işğaldan azad olsun. Simamızdan təbəssüm əksik olmasın. Bol ruzu bərəkət olsun. Həmrəy olmağı, bir olmağı bacaraq. Güc birlikdədir. Bir vətəndaşın belə olsun. Bir xalqın siması olan şəxs belə olsun. Öz həyatından narazı qalmasın. Bir sözlə, bu 2020-ci il məmləkətimə düşərli olsun. Düzdür mü, Əkbər müəllim?
Yaxşı arzular idi, inşallah. Anam, gözəl arzular, gözəl niyyət, saf niyyətlərdir. Mən ama tək 31 dekabr yox. Hər zaman həmrəy ola. 65 gün, 4 saatin hər birində həmrəy ola. Həmrəy olmağı bacarırıq mı, Əkbər müəllim? Bəzi vaxtlar mənfur düşmənlərə, başqa xalqlara baxanda təəssüfçəşik yaşayırıq. Amma bizim ulu öndərə Allah Heydar və rəhmət eləsin ki, ölkəmizdə bu ənənənin bir növrəsini qoydu. Doğru. Və bu günlərdə xalqımızın həm iqtisadi, həm mədəni, həm siyasi, həm idman sahəsində son 15 ildə deyərdim bəlkə də 100 ilə qabaqladıq ki, inkişaf məqsədilə. Doğru. Özdə mən bir məsələyə toxunum ha. Hər il olmasa da bir ildən bir İsmailiyə gəlmək şansım olur. İsmailo günü-gündən gözəlləşir ha. Yəni o başqa bir danışılacaq mövzudur. Yəni İsmailo çox gözəlləşir maşallah. Avropanın İsveçrənin incisi sayılan kimi mən dünyanın incisi Azərbaycanı və İsmailini sayırdım. Çünki dilbər görüşə, gözəl təbiət, gözəl cəmiyyət, gözəl insanlar, gözəl rəhbərlik. Cənab prezidentimiz hər il ən azı 2-3 dəfə İsmailiyə gəlir, bəli. Edir. Onun inkişafı üçün durmadan müəyyən addımlar atır, müəyyən sərəncamlar verilir, zavodlar, fabriklər, əhalinin işlə təmin olunması, iqtisadiyyatın inkişafı uğurla inkişaf elətdir və buna görə də ölkə prezidentinə bütün İsmaillər adından, yox Azərbaycanlılar adından həm təbrik edirik, həm də ona təşəkkür edirik. Hə, yeri gəlmişkən 2020-ci il Azərbaycan prezidentinin sərəncamı əsasında könüllülər ilə olacaq əziz dostlar və gənclərimiz üçün özünün öz performansını, bacarığını, istedadını daha da sərgiləməsi üçün cənab prezidentdən belə bir imkan yaradıldı. Könüllülər ili təbii ki, müxtəlif yarışlarda, müxtəlif tədbirlərdə təşkilatçılıq baxımından könüllülərin rolu çox önəmlidir. Hər halda bu çox vacib il olacaq könüllülər ili, əziz dostlar. Hə, indi başlayaq söhbətlərin mətləbinə. Əkbər müəllim, 2019-cu il geridə qalır və 2020-ci ilin astanası qələmini yaşayırıq. 2020-ci ildə nələr olacaq o öz yerində, amma 2019-cu il sizin tələbələriniz, sizin öz kariyeranızda ümumiyyətlə nəticələr, tələbələrdən gələn nəticələr hər halda necə qiymətləndirərsiniz 2019-cu ili? Buyurun, zəhmət olmasın. Bir neçə söz mən deyim, bir neçə söz də mənlə həmkar sayılır. Nurhan da danışacaq əlbəttə ki. Deməli, 2019-cu ili onunla sinxron edək ki, həməşə Bakımı və Sumqayıtı, Gəncəni əsas tuturdular idman bazası kimi. Artıq Azərbaycan Cüdo Federasiyasının rəhbərliyinin bir mənalı şəkildə diqqət və qayğısı sayəsində hər rayonumuzda, hər bölgəmizdə, hər kəndimizdə cüdonun olimpiya idmanlarının inkişafı üçün durmadan addımlar atılır və biz də onların içində olaraq bir üzrə olaraq bir ötən illərim 2019-cu il yanvar ayında ölkə birinciliyində region olaraq yeganə İsmaili rayon medal verdi ölkə çempionatının birinciliyində hazırda ölkə çempionatlarında İsmaili idman mətbəxindən hazırlanmış idmançılarımızın bir neçəsi Bakı klublarının bir neçəsində mübarizə aparırlar. Biz üçün böyük fəxirdir, qürur vericidir. Avropa Dünya Çempionatlarında İsmaili idmançılar güləşirlər və düşünürük ki, bu tendensiya bizə keçən günlərə iş yaxşı nəticə, növbəti 2020-ci il isə artıq biz üçün böyük bir fikir irəli sürür. Niyə? Çünki dünənkinə təşəkkür, sabah isə artıq iş vaxtıdır. Tam razıyam və Nurlan qardaşıma keçid alacağım, amma çox müraciətlər gəlir, zənglər var, yəqin bayram təbrikləri olacaq. Rəhimə xanımdan onları alıb efirə buraxmağımızı rica eləyəcəm. Zənglər olsun, qəbul eləyək. Çünki insanlar bayram münasibəti təbriklərini çatdırmaq istəyirlər. Şəhər telefonumuz 596-7104. Təkrar eləyim, var da aparıcılarda tez-tez danışmaq 596-7104. Zənglər olduqca, təbii ki, kontrol əsasında qəbul eləyək Rəhimə xanım və günəcəyəsimizə Rəhimə Quliyeva çəkəcək və Rəhimə Quliyeva timsalında da FM 104 Space radiosunun, Space televiziya və radiosunun bütün əməkdaşlarını, bütün media məsullarını, Azərbaycan xalqını hər iki əziz bayram münasibətlə bir daha təbrik edirəm mənana nəbi.
Nurlan kardeşim, zenginler olacak birazdan kabul edeceğim ama gelin ele 2019. yılın gidişatıyla bağlı sizin fikirlerinizi söyleyin. Allah buyurun. 2019. yıl Ümumilikdə Azərbaycan Judo Federasiyası üçün böyük düşərli il oldu. Bu il ölkəmizdə İlin Federasiyası seçildi. Judo Federasiyası, məhz Rüstəm Orucov ilin idmançısı seçildi. Bəli. Yəni bu hamısı Judo Federasiyasının rəhbərliyinin regionlara və ümumiyyətcə böyük şəhərlərə göstərdiyi qayğıdan irəli gəlir. Bizim öz rayonumuzda, öz zalımızın da böyük uğurlarımız oldu. Bu il Azərbaycan birinciliyinə mükafatlarımız oldu. Avropa Kubokunda iştirak edən idmançılarımız oldu. Hal-hazırda yığma komandada İsmailovu təmsil edən idmançılarımız var. Biz buna görə bütün rəhbərliyə, bütün bu yolda əziyyət çəkən şəxslərin hər birinə öz təşəkkürümüzü bildiririk ki, bizə belə şərait yaradırlar və biz çalışırıq ki, o kəndlərdə, hansısa bölgələrdə, kölgədə qalmış idmançıları üzə çıxarlar. Mən bir məsələyə toxunmaq istəyirəm, Əkbər müəllim, qəhrəmanlarımıza keçid alacağım. Bəlkə də bu toxunacağım məsələ bir bacı ani ola bilər, amma bilməm, o gedişatda nələr var, nələr yox. Bir ara judo mərkəzi var idi İsmailıda, o fəaliyyətini dayandırmış. Mən çox sevinərəm ki, o mərkəz yenə də fəaliyyətə başlasın, yoxsa artıq başlayıbmı və yaxud da bunun başlaması ilə bağlı işlər gedirmi? Çünki şərait orada yaxşı idi, judo mərkəzi var İsmail, mən orada olmuşam şəxsən. Necə düşünürsün, yəni bu mərkəzin fəaliyyətə başlaması gözlənilməndirmi ilərləyən müddətdə, yoxsa hansı şəkildə? Anar müəllim, doğrudan da Azərbaycan idmanında bir yerli deyil ki, bölgələrdə bir idman növünün fərdi bazası göstərilirdi. 2015-ci ildə rəhbərlik dəyişikliyi baş verdi Azərbaycan Judo Federasiyasında. Və o gündən belə deyək ki, müəyyən işlər o il 2016-cı olimpiyada idi. Yeni gələn rəhbər indi müəyyən işləri gördülər. İnanırsınız ki, o yüzdən bu yüzdən Bakıda ötən il 2018-ci il dünya çempionatı keçirildi 800 gün. Bəli. Ondan 2017 İslam oyunları keçirildi. Bəli. Ardından 2009 Avropa oyunları. Bir dəqiqə federasiya rəhbərliyini deyək ki, boş vaxt tapılmır ki, məşqçilər, hakimlər, rəhbərliyin ötən həftə siz Elmar müəllim babanlı ilə bağlı burada söhbət etmişsiniz. İnanın ki, o məsələ gündəmdədir ki, o bina idmana xidmət eləsin. Bəli. İndi müəyyən texniki şərtlərə, səbəblərə görə qalıbdır. Amma rayon rəhbəri, İsmail rayon icra hakimiyyətinin başçısı Mirdan Məsadov onu şəxsən dəfələrlə bu barədə məsələ qaldırıb, Gəncə İdman Naziri mənə qarşısında müəyyən texniki prosedurlardan asılı olaraq qalıb. O digər şəxslərdən asılı deyil, heç kəsdən asılı deyil, sadəcə texniki məsələlərdir. Mən babanlıdan xahiş eləyərəm. Yəni, məsələn, bir daha da 53-ün var gücünü səfər biləsin. Çünki orada yaxşı imkanlar var, yəni, texniki məsələlər özlərində. Amma yəni, orada Azərbaycanın gələcəkdə uğurlu cidosların yetişməsi üçün çox gözəl bir yer idi. Sizə bir söhbət deyim ki, bütün radio dinləyicilərini düşünən mənsəmi qabul edəcək. Bizim hamımızın vətəni Azərbaycandır. Əlbəttə. Bu gün biz hamımız Xocalıyıq, Şuşalıyıq, Laçınlıyıq, Kəlbəcərliyik, Qubadlı, Zəngilanlıyıq. Bizim ən böyük ağrı acımız məhz torpaq dərdidir. Doğru. Əslində götürəndə İrəvanda, Göyçə, Zəngəzur, ondan sonra keçdiyim Cənubi Azərbaycanda bizim bir sıra torpaqlarımız var ki, tarixlər boyu, illər boyu bunlar bizim olub. Bizim olubdur. Və bizimdir də. Ölkə prezidenti Cənab İlham Əliyev bunu dəfələrlə vurğulayıb onlara çatdırdı ki, siz elə fikirləşməyin də ki, biz unutmuşuq, hər şey tarixi bir-bir nöqtə-nöqtə vurğuladı, bilməyənlərə də eşitdirdi, qanmayanlərə də qandırdı. Bizim ölkə rəhbərimizin bu barədə, belə deyək ki, idman kimi yox, həm də bir vətənpərvər, ürəyindən axan o qaynar istidir, qaynar vətənpərvərlikdir, dövlətçilikdir ki, onu o düşmənin üzünə, bütün xarici qüvvələrə açıq elan elədi. Doğru. Buna görə də xalq ölkə prezidentin bir mənalı şəkildə sevir, hamı dəstəkləyir. Ən xüsus da bizim İsmaillıda şəxsən biz idmançılar hamı, bütün idman növləri hər zaman demişik, yenə də qeyd edirik ki, biz ölkə prezidentinə hər zaman sadiqik, əhalimiz də sadiqdir ki, bizim yaramızı sağaldaq, Qarabağ yarasını. Əlbəttə. Və sonra isə İrəvan, Qafar, Qafan rayonu var, bizim orada Naxçıvanla birləşdiriləsi yol ərazimiz, İrəvanın özü indi Yerevan adlandırıblar. Bu biz üçün böyük bir dərddir, yaradır, ürəyimizin hər zaman. Amma oturmaq olmaz, ancaq çalışmaq lazımdır. Biz buna görə ölkə prezidentinin yanında istənilən əli qaldıranda xalq İlham Əliyev. İlham Əliyev xalq deməkdir.
Və eyni zamanda Milli Olimpiya Komitəsi rəhbəri olaraq da bu yaxınlarda bir açıqlaması da mən efirə söylədim cənab prezidentin ki, işlərim çox olmağına baxmayaraq mən idmanımı saxlamıram və idman sağlamlıqdır, idman kütləviliyini artırmaq lazımdır. Nəinki medallar, əsas burada sağlamlıq vacibdir ki, Azərbaycan gəncinin, gəncliyinin sağlam ruhda böyüsün. Və düşünürəm ki, cənab prezident və Gənclər və İdman Nazirliyi, Milli Olimpiya Komitəsi, Cüdo Federasiyası, aidiyyatı şəxslər və qurumlar, federasiyalar hər halda o cüdo mərkəzinə bağlı vacib təlimatı verəcəklər. İnşallah. Və çaylar gəlir, nuş eləyin, nuş. Əziz dostlar, ilin 365 günü, həftənin 7 günü, günün 24 saatı. FM 104 olaraq, idmanda proqramı olaraq, Space Radiosu olaraq dayanmadan fəaliyyətimizi sizə təqdim edirik. Biz də hədəfimizə 2020-ci ildə daha da dinləyicilərə sadiq, bağlı və onları məmnun etmək durur məqsəd olaraq. Yenə də 2020-ci ildə hədəfimiz, məqsədimiz, istəyimiz sizi məmnuniyyətinizi təmin etməkdir, əziz dostlar. Yarışlarımız, xəbərlərimiz, qonaqlarımız, maraqlı layihələrimiz olacaq 2020-ci ildə də. Tək ki, ömür vəfa eləsin, sağlıq çox önəmlidir. Hər kəsə möhkəm can sağlığı arzulayıram, əziz dostlar. İnanın mənə, canlı sağ olmasa, süfrənin üstündə, stolun üstündə naz nemətlər düzülsün, onu yemək, onu ürəklə yemək əsib olmur insana. Möhkəm can sağlığı vacibdir. Əkbər müəllim, möhkəm can sağlığı. Anar müəllim. Dünyada insan üç şey itirir, heç vaxt onu tapa bilmir. Onun biri gəncliyidir. Allah onu bizə bir dəfə verir, ikinci dəfə onu bizə hədiyyə eləmir. İkinci canımızın sağlamlığıdır. Nə qədər həkimlər, doktorlar bizi müayinə eləsə, müalicə eləsələr, 100% sağlamlıq mümkün deyil. Üçüncü isə insanın mənəviyyəti, şəxsiyyətidir. Bunların heç bir itirməsələr yaxşıdır, amma gəncliyi mütləq itirməli ki, qocalıq olsun da, qardaş. Rəhmə xanım zəngləri qəbul edəcək və əziz dostlar, 596-7104 şəhət telefonu aktivdir. Bayram təbriklərinizi, sözlərinizi siz də çatdırmaq istəyirsinizsə, 596-7104-də qəbul edirik zəngləri. Və qəhrəmanlarımıza keçid alacağım. Ay, canla başlamaq istəyirəm. Hər halda digər dostlar da məni anlayışla qəbul eləyək. Adı nədir dinləyicimizin? Murad. Murad, qəbul eləyək. Xəttdə dinləyicimiz var. Daha sonra isə Aycanla danışacaq. Nə gözəl adı var, ha? Aycan. Həmişə can deyib canı işləsəm. Alo. Alo, axşamın sənələr. Hoş gəldiniz. Sağ olun, çox sağ olun. Mən sizi və qonaqlarınızı salamlayıram. Təşəkkürlər. Bu təzə ilinizi qarşıdan gələn təzə münasibəti Bu uğurlara arzulayıram. Həqiqətən idmanda verilişi bizim həqiqətən sevimli verilişimizdə istər gözəl rubrikalarla, bu bizə debat rubrikası da səsdir. İnşallah gələn bundan da möhtəşəm rubrikalar olsun və gözəl yarışmalarla bizə gözəl hədiyələr bəxşəyirsiniz. Buna görə öz təşəkkürümü bildirirəm. Və gələkən idmançılarına da 2020-ci ildə böyük uğurlar arzulayır. Amin. Bayramımızı daim uğurlar Təşəkkürlər Murad, minnətdaram. Dinləyənlər bizə möhtəşəmsiz deyir, amma mən onlara deyirəm ki, siz daha möhtəşəmsiz. Biz sizə çatmarıq. 596-7104 Xalqımızı bayram təbriklərini çatdırmaq istəyirsinizsə 596-7104 Və yaxud övladlarınızı cüdoya yazdırmaq istəyirsinizsə Hər halda, hər bir halda 596-7104 aktivdir. Aycan, başlayaq mı? Bə. Başlayaq. Daha bir zəng var, amma ona kimi də biz sənə söhbət edək. Aycanın yaşını bir daha da alım. 11 yaş. 11 yaş. Neçə ildir cüdo ilə məşğulsan və yaxud neçə aydır? 6 ildir. Ay, maşallah, zəngimiz var, qəbul edəcək. Nə oldu cüdonu seçdin? Nə baş verdi cüdonu seçdin? Necə oldu cüdoya həvəsin yarandı? Xoşum gəldi güləşçilərdən. Mənim də həvəsim artdı cüdoya. Var mı ailədə cüdoçu, idmançı? Bir dənə əmim. İdmanla məşğul olur, yetənəklərini mənə öyrədir. Ha, o da cüdo oynandı mı? Bə. Ay, maşallah, ay, maşallah. Valideynlər də sənə dəstək oldu. Bə. Dərslərlə cüdonu çatdıra bilirsən mi? Bə. Çatdıra bilirsən. Ay, maşallah. Həyəcan var deyəsən. Bə. Havaya uçurduq, havaya. Zəngimiz var, qəbul eləyək. Alo. Alo. Nə oldu zəng? Alo? Yox, yox. Dinləyici gözləmədi. Təkrar qoşaq. 596-7104 aktivdir. Hə, indi davam eləyək kimlə? Davam eləyək
Mübarizdir. Mübariz çox gözəl adım var bu arada. Bu arada elə Mübariz İbrahimovun da ruhu şad olsun. Təbii ki, onu vurgulamalıyıq. Və bütün mübarizlərə də eşq olsun. Mübariz! Yaşımı bir dalım. 9. Neçə ildir ki, doyla məşq olsan? 4 olacaq. 4 olacaq. 2020-də 4 olacaq. Yaxşı, deyə görə Cidoya necə gəldin? Hələ balacalıqdan videolara baxırdım. Cido növü üzrə məşğul olan bəzi Azərbaycanlardan baxdım, həvəsləndim. Elnur Məmmədlilər. Elnur Məmmədlilər, Rüstəm Orucov. Bəzi yaponlar da var idi onlardan. Uşangi Kakaori. Onlardan həvəslənə. Bunlardan biri Nazim Hüseynovdur. Bəli. Bunlardan həvəslənə də gəlib adımı cüdoya yazdırdım. Yaxşı. Ailədə var mı idmançı? Bəli, var. Kimdir? Qardaşındır mı? Atan. Atan. Hansı, o da cüdoçu olub mu? Xeyr. Aha. O sambo istəyir. Sambo. Uğurları olub yəqin ki. Bəli. Ay, maşallah. Bir ata olaraq sənə bu yolda nələr söylüyor? Hansı nesəyə göstərir? Deyir ki, yəni, bu yolun üstündə yaxşı dur. Yaxşı ged, axıra kimi ged. Qulaq asırlar mı indi sənə? Bəli. İsmailıda oldun, Gədəbəydə oldun, Qəbələdə oldun, Lichtensteində oldun, Zimbabwedə oldun, fərqi yoxdur. 3W.Space.com.az saytından bizi rahatlıqla dinləyə bilərlər. Yaxşı, dərs və idman bunu necə çatdırırsan? Mübariz. Sonra da bilirəm, bəzi kurslarım da var. Aha. Çatdırıram. Təhsil yoxsa idman? Hansını seçərsən? İkisində. Ha, çoxları deyir ki, idman. Amma görsünüz, Əkbər mənim dedi ikisi də. Bizə eyni zamanda savadlı idmançılar lazımdır. Doğru mu? Bəli. Davam edirik Ruslan Ramal. Doğru mu? Bəli. Ruslan. Mən qocalmışam. Yə ola bilər bir sualı iki dəfə verim. Yaşımı bir daha alım. 13. 13. Ruslan, sən necə gəldin cidoya? Mən cidoya elə uşaq vaxtda özüm idmanla məşğul olmaqla xoşum gəlir deyil. Belə böyük yaşıma qədər idmana gəlib, cüdoya gəlməmişim, amma idmanla məşğul olmuşam. Hansı idmanla? Elə evdə də. Ha, evdə. Aha. Ailədə varmı idmançı? Xeyr. Yoxdur. Yaxşı, neçə sinifdə oxuyursan? 8. Artıq, yavaş-yavaş sinif artdıqca dərs yükü də artır. İdmanda bir yandan bunu çatdırmağı isə necə bacarırsın? Çox vaxt bacaramıyorum. Çox vaxt bacaramırsan. Dərsi çatdıram. Çatdıramırsan dərsi. Hər halda, hər iki yolun birindəsən, inşallah ki, uğur qazanacaqsan. Uğurlar sənə. Sağ ol. Yeni ildən nə arzulursan özvə? 2020-də? Nə olsun Ruslan həyatında, nə baş versin 2020-ci ildə deyirsən, Allahım, nə olar, bu olardı 2020-ci ildə mənim həyatımda. Nə var? Ola bilməz insan arzusuz olsun. Arzular var, bitmir, tükənmir. Uğurlar istəyir. Uğurlar istəyirsən. Kariyeranda. Tək ki, sənə hər zaman uğurlar. Sağ ol. Həyəcanlanma, Ruslan bizi heç kim dinləmir. Ramalla davam edirik. Ramal. Yaşımı bir dalım. 9. Neçə ildir cüdoyla məşğulsan? 5. 5 ildir. Aha, o yaş məsələsinə birazdan toxunacaq bizim dəyərli məşqlərdən. Necə oldu cüdoya gəldin? Ya, atam uşaqlıqda deyirdi ki, birinci karteyə get, mən deyim ki, yox, cüdo xoşuma gəlir. Cidoya qoydu, mən də cidoya idmanlarına xoşlarım. Ailədə neçə uşaqsınız? Ailədə 2 uşaq. Var mı səndən başqa idmançı? Xeyr. Yox, yeganə sənsin. Yaxşı, təşəkkürlər. Bitti mi, qaldı mı yeni qonaqlarımız? Pərviz. Pərviz, bir daha da sənə işi deyək, xoş gəlmişsən. Yaşımı bir daha da alım. 12. 12 yaşı var. Neçə idi cidoya məşğulsan? 2. 2 idi. Necə gəldin cidoya? Əvvəl gözdən maricə alırdım, sonradan həkim dedi ki, idmana yazım, mən də elə gördüm, cidonu xoşladım, elə ona görə gəldim. Var arədə idmançı? Arada atam da, o da boksa gedib. Boksa gedib, nailiyyətləri olub. Bəli. Nurlan qardaş, hər bir qonağımız, bizim igid qəhrəmanlarımız İsmaildan mı gəlib, yoxsa buradakı idmançılarımızdır? Yox, bu idmançılarımız hamısı İsmaildan gəlib. Ay maşallah, ay maşallah. Yaş kateqoriyasına gəlin bir daha da toxuna. Əkbər mənim də bu arada fikirlərini alacaq, eyni zamanda sizin də alaq. Yəni, cüdo üçün ən uğurlu yarışı, söylədilər 5 il, 6 il.
artıq bu idmanla məşğulam və sər və ilaxır. Bilirəm, çay içirsə zaman vermirəm mən aparıcı olaraq, amma istəyərdim ki, siz bu barədə də fikirlərinizi alın. Necə daha məqsəd uyğundur, Nurlan bəy? Uyğun yaş yaxşı olar ki, uşaq artıq orta məktəbi birinci sinifə başlayandan buraya yazılsın. Yəni, bir balaca aktivliyi ola bilər ki, yarımcı gedən uşaq olar, amma fiziki göstəriciləri aktiv olar, biraz iri olar, onun başlaya bilər daha tez. Məsəl üçün, 6 yaş tam olmamış da başlaya bilər. Yəni, yaxşı olar ki, uşaq 6-12 yaş aralığında artıq o idmana başlamış olsun ki, o nəticə üçün zamanı qalsın. Məsəl üçün, bir qədər gec, məsəl üçün, 16-17 yaşında başlamış bir idmançı formalaşıb, formaya düşənlər artıq yaş gəlir 27-28 yaşa çıxır. Nəticə vermək üçün biraz gedişmiş olur. Neçə yaşda kariyerəni bitirmək daha məqsəd uyğundur, yoxsa bu insanın öz göstəricisindən asılıdır? Biz hal-hazırda yığma komandamızın baş məhdisi olan məhdislərindən olan Elxan Məmmədov 31 yaşında dünya çempionu olub. Bəli. 33 yaşında İslam oyunlarını olub. Yəni, bu yaşa baxmır. Sən əgər enerjin, potensialın, gücün ona öhdəliyirsə, 40 yaşına kimi dəcüləşə bilərsən. Amma bir balaca məqsədə uyğun olmur. Çünki artıq sənə gənclər gəlir, 20-21-22 yaşında gənc surətli, perspektivli idmançılarla qarşılaşanda biraz o yaş kateqoriyası 35 keçəndə çətin olur. Amma yenə biz onun şahidi olmuşuq. Məvlud Mürəliyev olimpiya medalı verəndə 30-dan yuxarı idi yaşı, 36 yaşı var idi artıq. Yəni, bugün üçün bunlar bizim stimuldur ki, biz heç vaxt idmandan soymayaq. Hər daim növbəti il gələcək bir uğuru arzu edib, həvəslə əziyyət çəkək, zəhmət çəkək və uğura çataq. Bir sualım da Əkbər müəllim olacaq. Daha sonra mən Rəhimə Quliyevadan, bugün İsmayıldan qonaqlarımız gəlibsə, bu musiqini verməyə bilmərəm. Kamilə Nəbiyeva İsmayılım oxuyacaq. Sözləri Pünhan İsmayılıya məxsus. Doğru mu? Gələcək Rəhimə bizim üçün o mahnını təşkil etsin zəhmət olmasa. Kamilə Nəbiyeva özü də İsmayıllıdır, səhv eləmirəmsə. Doğru mu? Aha. Qonağımız da olub öz dəstəsi ilə birlikdə bizi bayram coşqusunu yaşatmışdı. Əkbər bəy, mən biz nəyə toxunmaq istəyirəm musiqiyə kimi? Bu çəki məsələsinə toxunaq. Çox çəkisi olan şəxs və az çəkisi olan şəxs bunun cidoya, bu şəkildə cidoya gəlməsində hansısa bir maliyyə yaranırmı? Problem yaranırmı daha doğrusu? Necə düşünürsün? Yəni, məsəl üçün, bir şəxs 7 yaşı varsa, çəkisi çoxdursa və yaxud da çəkisi azdırsa, deyək ki, zəifdirsə, yəni çəki baxımına. Necə olur? Əvvəl uşaqları təqdim edəcəyə görə söz təşəkkür. Alt çizgi zəlik, alt çizgi zəlik, alt çizgi katıldı. Bir analizdə deyək ki, Rustam bizə ötən il aprel ayı, bu il 2019-cu ilin aprel ayında məşqə gəlib də, noyabr ayında 7 aydan sonra Facebook köçüncüsü olubdur. Ay maşallah. Səkiyə görə yaxşı, böyüdür, çoxdur. Məsələn, o insanın 2006-cı il təvəllüdü 13 yaşı var, 14-cündədir. Amma 60 yıl səkisi var, hal-hazırda inkişaf eləməkdədir. Biz də adətən görmüşük ki, Qafqazlılar biraz qısa boy olurlar, biraz çəkləri yüngül olurlar. Avropa ölkələri hündür boylu, çəkləri artır. İdman da məhz bunun üçündür ki, idmanı düzgün peşəkarlar tərəfindən qurulanda proqramı o zaman balaca geridə qalmış boyu, çəkisi, onlar inkişaf edir, böyüyür. Artıq çəkiləri olanlar isə zaman-zaman çəkilərin kilolarından götürürlər üstündən və formaya düşürlər. İdman sağlam ruh, sağlam bədən, sağlam cəmiyyət, sağlam gələcəyimiz deməkdir. Nə qədər tələbəmiz var? Bizim bir şey üstə xatırladım ki, bu yaxınlarda bizə Bakı şəhəri, Binəqədi rayonu 143 saylı məktəbdə də bir zalla xahiş elədilər. Məktəb rəhbərliyi Elmar müəllimə minnətdarlıq bildirir ki, orada məşqlərin açılması üçün xahiş elədilər. Artıq qrupa fəaliyyətə başlayıbdır. İsmaildə 100-dən yuxarı uşaq məşğul olur. İndi burada da qısa bir zamandır. Düşünürəm ki, bir 3-4 aydan sonra orada da həmən rəqəm təkrarlanacaq və biz ölkəmizə, millətimizə, xalqımıza əsgər hazırlamaqda davam edirik, birinci. İkinci isə Elmar Qasımovun, Elxan Məmmədovun, Nazım Hüseynovun, Məvlud Mürəliyevin, Rüstəm Orucovun, Orxan Səbəbət, Nizəş Xadır, digər bizim daha cüdolçularımızın davamçılarından biri də məhz İsmaillardan olacaq ki, o da Azərbaycan cüdolçuldu, öz adın qızın hərflərlə tarixə yazıldı. Kamilə Nəbiyeva İsmayıllı söyləyəcək bir neçə saniyədən sonra operatorımız axtarışda. Valla elə bir ki, mən ona demişəm, get arxıdan bir sənəd çıxart, get. YouTube vasitəsilə
YouTube köməyimizə çatacaq. Hazırdır mı mahnı? Hazır olacaq. Kamilə Nəbiyeva İsmailı söyləyəcək. Uşaqlığından tanıyıram mən. Yalnız ki, onun boyu balaca şəkilən naner verilişində göstərəndə mən bir dəfə balaca olub oxuduqları xatırlayıram. Balaca, şirin bir uşaq idi. Bu gün maşallah böyük bir xanındadır. Bakısı da artıq oxuyur, ha? Muğam müsabiqəsində iştirak edir. Xanımın bacısı İlahə. İlahə, nə bir var? Bəli, İlahə xanım da oxuyur. Onların atası da Tahirçidə, özü də musiqiçidir. Artıq bir yeni nəsr yetişir ki, ailəvi musiqiçilər və möhtəşəm. Hazırdır mı?